Uşaqlıqda böyüməyə tələsirdim. Elə bilirdim ki, böyüsəm istədiyim qədər şirniyyat yeyəcəm və bu məni xoşbəxt edəcək. Amma böyüyəndən sonra fikirli başla nə qədər şirin yesən də xoşbəxt ola bilmirsən. Heç düzünə qalsa bazarlıq eləyəndə şirini də almıram. Çünki böyüdükcə başa düşmüşəm ki, ziyandır. Ümumilikdə valideynlərimizin böyüyəndə başa düşərsən sözünü başa düşməyə başlamışam. Səndimə gecə tez yuxuya getmək yaxşı şeymiş. Ev yeməkləri ən xeyirlisidir. Pişirilməsi vaxt alsa belə. Telefonda qurtdalanmaq anan dediyi kimi səni kör eləməsə də beynini kör eləyir. Soyuq havada papaq taxanı baş ağrılarım yoxa çıxıb. Pulumu boş-boş şeylərə xərcləmirəm. Çünki yaşa gəldikcə atamın nə boyda zəhmətlə pul qazandığını başa düşdüm. Arxanca qabları yumaq və yatdığın yeri yığmaq sənə gün boyu ananın nə boyda əziyyət çəkdiyini göstərir. Buna görə də gələcək həyat yoldaşının zəhmətinə qiymət verəcəksən. Böyüdüm, başa düşdüm.